yurdumuzun indiki Afganistan Respublikasının Qəndahar və Kabul bölgələrində Afşar Qızılbaş, didilmiş Xorasanda Qızılbaş Türkman, indiki İraq Respublikasının Kərkük, Mosul, Tilafar bölgələrində, Suriya Respublikasının Şam, Laskiya, Hama, Humus, Hələb, Rakki bölgələrində və Kolanı təpələri ətrafında Türkman, İran İslam Respublikasında Türk, Afşar, Qacar, Qaşqay, Şahsevən, Azərbaycan Respublikasında Azərbaycanlı, Borçalıda Musurman, Qarapapaq, Türkiyədə Azeri, Tərəkəmə, Qızılbaş, Qarapapaq, Ayrum, Dərbənddə Tərəkəmə, Qacar, Bayat, Pakistan və Hindistanda Qızılbaş adlandırılan ümumi sayı 60 milyona yaxın olan soydaşlarım. Tarixi torpaqları dünyanın 10 dövləti arasında bölünsə də, ayrı-ayrı ölkələrdə müxtəlif adlarla tanınsaq da, ulularımızın bizə əmanət etdikləri Azərbaycan, 1000 ilə yaxın dövr ərzində Sac oğulları, Salar oğulları, Səlcuqlular, Eldənizlər, Elxanilər, Baharlılar, Bayandurlular, Səfəvilər, Afşarlar, Qacarlar bütövlüyümüz uğrunda qılınclarını qına qoymadılar. Lakin sonra bölündük, parçalandık. Ərənlərin sayəsində zaman zaman ərazimiz Anadoldan Dehlə qədər uzansa da, biz sənin torpaq bütünlüyünü sonradan qoruya bilmədik. 20-ci yüzilliyin əvvəllərində tarixi torpaqlarımızın şimal-şərqində Azərbaycan Xalq Cumhuriyyəti quruldu. Lakin bu müstəqilliyin ömrü cəmi 2 il oldu. İçimizdəki satqınlar Bolşevik Rusiyasının müstəqilliyimizə son qoymasına şərait yaratdılar. 20-ci yüzilliyin sonunda şəhidlərimizin qanı hesabına millətimiz 1918-ci il sərhədlərindən də kiçik bir ərazidə müstəqil dövlətini qurdu. İlk cümhuriyyətimizdən fərqli olaraq, bu dəfə daha müdrik daxili və xarici siyasət yürüdüldü. Azərbaycanın mədəniyyət beşiyi Qarabağa göz dikən yağı düşmənin gözünün ovulduğu 2020-ci ilin milli tariximizdə dönüş nöqtəsi olacağına, bizi milli bütövlüyümüzə qovuşduracağına bütün varlığımla inanıram. Torpaqlarımızın bütövlüyü uğrunda canlarından keçmiş şəhidlərimizin və ullarımızın ruhları bizləri həmrəyliyə səsləyir. Bir olaq ki, pir olaq, bir olaq ki, hür olaq, qarşıdan gələn həmrəylik günümüz mübarək olsun.''